Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün mən sizlər üçün kurikulum üzrə ən çətin mövzulardan birinin testinin izahını təqdim edəcəm. Bu mövzu kurikuluma aid olan terminlərin təsviri mövzusudur. Gəlin sualımıza baxaq. Sualımızda deyilir ki, verilmiş fikirlərdən biri doğru hesab edilə bilməz. Baxın dəyərli müəllimlər, biz artıq burada yanlış fikri axtarırıq. A bəndinə gəlin nəzər yetirək. Alt standart sinifdən sinifə keçdikcə dəyişir. Bəli, bu doğru fikirdir. Çünki hər il standartlar sadədən mürəkkəbə doğru inkişaf edir. Və nəticədə məzmun da davamlı inkişaf edir. İkinci variantımıza baxaq, B bəndinə. Məzmun xəttinin tələb etdiyi bacarıq formalaşarsa, bu növbəti təhsil səviyyələrində onun dəyişilməsini mümkün edir. Yanlış variantımız B bəndi olacaq. Nəyə görə? Çünki məzmun xətti sadə bir məntiq təhsilində dəyişmir. Amma burada deyir ki, məzmun xəttinin tələb etdiyi bacarıq formalaşarsa, növbəti illərdə dəyişə bilər, yanlışdır. Növbəti illərdə dəyişən əsas standartdır ki, bir neçə ildən bir, yəni deyək, əsas standartın tələb etdiyi bacarıq artıq formalaşdı, burada yazıldığı kimi, növbəti təhsil səviyyələrində onun dəyişməsi mümkündür. Məzmun xətti, amma dəyişməyəcək. Ona görə də B bəndi bizim yanlış cavabımızdır. Digər variantları da təhlil edək. Təhsil proqramında qiymətləndirmə şagirdlərin nailiyyət səviyyəsində qoyulmuş dövlət tələbidir. Doğru fikirdir, təbii ki. Müəllimlər fəaliyyətlərini elə qurmalıdır ki, ümumi təlim nəticələrini reallaşdıra bilsinlər. Bəli, təbii ki, fəaliyyət, üsul, metod elə qurulmalıdır ki, təlim nəticəsi reallaşsın. Və sonuncu variantımızda deyir ki, üfüqi inteqrasiya bir sinif daxilində fənnin əlaqələndirilməsidir, yəni fənnin daxilində yaradılan əlaqədir. Bu da doğru fikirdir. 18-ci sualımızın doğru cavabı, yəni yanlış hesab edilən B bəndi olacaq.